Çox maraqlıdır ki, Rusiya Telegram kanallarında ötən gündən etibarən bu hadisədən sonra Ermənistan sərt tənqid olunur və qeyd edilir ki, Ermənistan Rusiyanın strateji müttəfiqidir və dünən həm də Rus əsgərinə də atəş açıldı. Sizcə Rusiyanın, Rusiya sülhməramları bundan sonra reaksiyası nə olacaq? Düşünmürəm ki, indiki vəziyyətdə Rusiya bir mənalı olaraq Ermənistana qarşı çıxacaq və hansısa hərbi deyək ki, fəaliyyət ortada olacaq. Belə şeylər olmayacaq. Sadəcə olaraq növbəti xəbərdarlıqlardır ki, ən azından Telegram kanalı səviyyəsində Ermənistan rəhbərliyinin diqqətinə çatdırırlar ki, odla oynamasın. Ayrıca Rusiyanın bu qədər imkanını şişirtmək lazım deyil. Rusiya elə bir bataqlığa çöktürülüb ki, Rusiyanın heyi yoxdur ki, ən azından Ukraynada baş verənlərin qismən cavabını verə bilsin. Ayrıca Qarabağda mövcud olan güya süni bir Rus icmasının olması və Rusiya Ədliyyə Nazirliyində qeydiyyatda olması heç nə ifadə eləmir. Azərbaycan nə Gürcüstan deyil, nə Asetiya, nə də Abxaziya deyil. Bilirsiniz, bu cür qorxaq siyasətlə siz heç bir zaman Qarabağı azad edib və suverenliyinizi təmin edə bilməzdiniz. Məgər biz Laçında sərhəd keçid məntəqəsini bir tərəfli qaydada yaradanda, bir siyasi hadisə yaradanda biz bunu kimdənsə soruşduq? Bu cür siyasi hadisələri siz yaratmazsanız bu problemi həll edə bilməzsiniz. Çünki diplomatik qaydada bu regionda geosiyasi maraqları olan dövlətlərin geosiyasi maraqlarını uzlaşdıra bilməzsiniz. Əgər uzlaşdırmaq mümkün idisə, niyə Qarabağ münaqişəsi 30 il davam edirdi? Belə şey yoxdur. Bugün ortaq təsəvvür bu qüvvələrin yeganə bir şeydədir ki, heç kim böyük bir müharibənin olmasını istəmir. Yəni bu yöndə uzlaşma mümkündür. Ancaq Rusiya Qarabağdan çıxmaq istəyirmi? Niyə çıxmaq istəmir? Çünki Qarabağdan çıxmaq bütövlükdə gələcək perspektivdə Ermənistandan bütövlükdə çıxmaq deməkdir. Niyə? Çünki Rusiyanın kəşfiyyat informasiyası var ki, 2025-ci ildən sonra Rusiyanın tədricən sərhəd qoşunları və hərbi bazasının gömrüdən çıxarılması məsələsi gündəmə gətiriləcək. Bütün bunlar mövcuddur və bunu edən cırtdan Ermənistandır. Biz isə hələ də Rusiyanın əleyhinə hər hansı bir cümlə işlətməkdən qorxuruq. Rusiya o qədər vahiməlidirmi indiki vəziyyətdə? Ayrıca bir də qardaş Türkiyə və Pakistanın Azərbaycanın yönündə yer aldığı bir məqamda. Məgər Türkiyənin prezidenti, Pakistanın baş naziri Şərif Azərbaycana niyə gəlmişdi? Buradan verilən strateji mesajlara cavabdır bu hərbi təxribatlar. Bu sifarişlər Ermənistanda, bu qərarlar Ermənistanda verilməyib. Bu qərarlar Rusiyada, Fransada, İranda və Ermənistanın havadar digər dövlətlərində verilib. Və Azərbaycana dəstək xarakterli verilən, dünyaya verilən mesaja cavab xarakteri daşıyır. Əmin olun, bunun əsas səbəbi budur. Yoxsa Laçın keçid məntəqəsində mi oldu, haradasa oldu, hərbi təxribatlar hər yerdə olacaq. Ayrıca Qarabağda baş verən intensiv ateşkəsin pozulması hadisəsini kim törədir? Rusiya törətmir? Rusiya törədir. Bunun cavabı olmalı deyil. Cavabı necə olacaq? Rusiya niyə narahatdır? Rusiya niyə növbəti dəfə belə bir dezinformasiya yayır ki, güya ABŞ Qarabağ separatçılarını məcbur edir ki, Azərbaycanlılar danışsın. Nə üçün yayır bu xəbəri? Sizcə Qərbə təzdiq etmək üçün? Həqiqətə uyğun deyil. Niyə? Çünki Amerika Birləşmiş Ştatlarının Qarabağda separatçılara təzyiq mexanizmi yoxdur. Separatçılar A-dan Z-yə qədər hamısı Rusiyanın kəşfiyyat orqanlarına xidmət edir.